Real TV Göygöl'dən xəbər verir. Zəngin Hövzələr layihəsi çərçivəsində bugün gölə 5000 qızıl xallı forel balıqları buraxıldı və Ekologiya Təbii Sərvətlər Nazirli, rəsmi nümayəndələri və Aidiyyə İctimai Birliyinin könüllüləri həmin mərasimdə iştirak etdilər. Hansı ki 5000 forel balığı artıq Göygölə buraxıldı və elə mənim də yanımda hazırda Bioloji Müxtəlifliyin Qorunması Xidmətinin rəisi Firudin Əliyev var. Xoş gördük Firudin müəllim bir daha. Firudin müəllim, artıq forel balıqları buraxıldı və bundan sonra bu tədbirlər daha harda təşkil olunacaq və bunun əhəmiyyəti nədən ibarətdir? Ümumiyyətlə qeyd eləmək istəyirəm ki, ənənəvi olaraq Respublikanın bütün ərazilərində, təbii su hövzələrində balıq populyasiyasının inkişafı, artımı məqsədilə bu kimi tədbirlər hər il nəzərdə tutulur. Bu il 2021-ci il üçün 5 milyon 500 mindən artıq balıq körpəsinin təbii su hövzələrinə buraxılması nəzərdə tutulur. Bildiyiniz kimi bizim artıq tədbirlərimiz çox sevindirici haldır ki, artıq işğaldan azad olunmuş ərazilərdə də tətbiq olunur. Həmçinin Respublikanın digər regionlarında da bu kimi tədbirlər təşkil olunur. Növbəti planlar barəsində düzdür. Planlar çoxdur, genişdir. Əvvəlcədən bu barədə sizə məlumat veriləcək təbii ki, hal-hazırda bu planın dəqiqləşdirilməyibdir, amma bu yaxın günlərdə yenə də balıq buraxılışı nəzərdə tutulubdur. Məqsəd də ümumiyyətlə təbii populyasiyanın bərpasına köməkli məqsədi xarakteri daşıyır və keçən ildən fərqli olaraq artıq bu il nəzərdə tutulan miqdardan daha artıq biz balıq buraxılışını nəzərdə tutmuşuq. Aha. İstərdim bir hər bizə məlumdur ki, artıq may ayının birindən balıq ovuna qadağa qoyuldu. Hansı ki, bu sentyabr ayının birinə qədər tətbiq olunacaq və bunun əhəmiyyətinə də balıqçılıq üçün bu hansı əhəmiyyəti daşıyır? Ümumiyyətlə çox həssas məsələyə toxunduz. Qeyd eləmək istəyirik ki, bu tədbirlərin nəticəsi olaraq biz balıq artımı populyasiyasını görmək üçün müəyyən bir müddət var. Yəni qeyd elədiyiniz kimi may ayının birindən başlayaraq həmin populyasiyanın artımı məhz həmin dövrlərə belə deyə əhatə edir. Ona görə o dövrlərdə balıqların ovlanılması qətiyyən qadağan olunub. Və sizin də vasitənizdən elə istifadə edib vətəndaşlara da buradan bir çağırış eləmək istəyirdim ki, xahiş edirəm. Bu kimi belə deyək də tələblərə əməl olunsun. Bu keçirilən tədbirlərin effektivliyini, gələcəkdə bunun əhəmiyyətini, artımını görmək xatirinə bu qadağalara əməl olunmasını xahiş eləyərdim. Bu ümumiyyətlə bilirsiniz, sənaye üsulundan ovlanmaya şamil olunan bir məhdudiyyətdir ki, may ayının birindən başlayaraq sentyabr ayının əvvəlinə kimi tətbiq olunur həmin qadağalar. Təşəkkür edirəm Firdun müəllim, ətraflı məlumata görə çox sağ olun. Qeyd edim ki, müsahibim Bioloji Müxtəlifliyin Qorunması Xidmətinin rəisi Firudin Əliyev idi. Biz onunla bugün Göygölə buraxılan 5000 forel balığı barədə və balıq ovuna qoyulan qadağa barədə müzakirə apardıq. Mənim hələlik çatdıracaqlarım bu qədər. Siz isə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real TV-nin efirini izləməkdə qalın.